Bu günü, yəni Laçının işğalını 28 il boyunca niskil içində güssə və kədərlə anmışıq. Doğma torpaq yad əllərin, yad ayaqların altında olub. Gözlə görə bilmədikcə xəyallara, düşüncələrə qısılmış, sığınmışıq. Mənəvi acılığımızı doyurmaq üçün bir təsəlli ummuşuq. İki əlli təsəlli ətəyindən yapışıb bizi xəyal dünyasına aparmasını istəmişik. Bu zaman dildə qeyri-ixtiyarı bir mahnı sözləri səslənib. Ağlayan, çağlayan əcəl həsrəti, Laçınım, Laçınım, Laçınım mənim. Məhəbbət Kazımov incə səsi ilə Laçınım deyəndə ruhumuz candan ayrılaraq qartal kimi vətənin göylərində uçub, pərvazlanıb. Kədərli notlar üzərində köklənən 23 yaşlı mahnı millət olaraq xarakterimizi müəyyən edib, duyğularımıza qanat verərək ruhumuzu riqqətə gətirib. Bu mahnının tarixçəsi haqqında danışarkən ona məhəbbətlə can verən ifaçı Məhəbbət Kazımov deyir ki, torpaqlar işğal olunanda belə bir mahnıya ehtiyacın olduğunu düşündüm. Ona görə Osman Alovlunun sözləri əsasında mahnı bəstələdim. Qısa müddət ərzində sevildi. Məhəbbət Kazımovun həsrət dolu mahnısı daha sonra dodaqdan dodağa keçərək himnə çevrildi. Torpaq həsrətlilərinin himninə. İndi poetika gerçəyə çevrilib. Həsrət sona yetib. Laçın artıq azaddır. Əziz həmvətənlər, böyük sevincisi ilə bildirirəm ki, Laçın rayonu işğaldan azad olundu. Bütün Azərbaycan xalqını bu münasibətlə ürəkdən təbrik edirəm. Lakin yenə dillərdə Laçınım sədaları altında xatırlanır. Laçınım, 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 vətənim mənim. Ayaman çəkmiş torpaq həsrətim, ucadan sərin siyaylaq həsrətim. İşğaldan azad olunarkən xalq olaraq yenə o mahnıya üz tutduq. Sevindik. Məhəbbət Kazımovun ruhuna dualar oxuduq, ona göz aydınlığı verdik. Hə, bir də Məhəbbət Kazımov demişdi ki, o mahnı altında oynamaq məqsədə uyğun deyil. Bağışlayın Məhəbbət müəllim, artıq məqsədimizə çatmışıq. Laçında Azərbaycan bayrağı dalğalanır. İndi Laçınım deyəndə qeyri-ixtiyari qol-qanad açırıq.